Kur'an-ı Kerim'in gayri adi haberlerinden de biri, buyurun dinleyin, Saffat suresinin 50'den sonraki ayetleridir. 51, 52, 53, 54 ile ahir. Mes bu ayetlerde Allah Azze ve Celle iki şey birleştirip, ne ki bizden kabah olup, fi beni İsrail, İsrail ulaklarının vaktinde, ve ne ki olmuyor, mütlak helal olacaktır. Kıyamet saati kopandan sonra, cennet ve cehennem baş verenden sonra, ehli oray yerleşenden sonra. Tesevvür edin. Ve Kur'an'ın çok iyi asker bir hikayesidir. Yekulullah Azze ve Celle, Rabbim izzet ve celal sahibi, Subhaneh buyurur. Kâle kâilun minhum inni kâne li karin. Onlardan biri böyle diyecek. Benim bir yoldaşım var idi. Yekûlu e inneke le minel musaddiqin. O mene diyerdi. Sen de bu şeylere inanırsan. E izâ mitnâ ve kunnâ turâben ve izâmen e inne le medînûn. Sen de bu şeylere inanırsan. Biz ölenden sonra, torpağa gelenden sonra ve sümüklerimiz kör çöp olandan sonra, kum torpağı olandan sonra biz dirilecek, hesaba çekilecek. Sen de bu şeylere inanırsan. E innel medinun. Kale hel entum muttali'un. Ve ona değilecek. Boylanıp bakmak isterdin senin sahibin, yoldaşın haradadır. Fettala'a fera'ahu fi sevail cehim. Ve nezer saldı. Boylanıp bakanda öz sahibini, yoldaşını cehennemin ta ortasında gördü. قالت الله إن كنت لتردين ولولا نعمة ربي لكنت من المحضرين. Ve ona dedi, andolsun Allah'a ki Allah'ın bana nimeti olmasaydı ben de senin kimi bura, cehenneme getirilenlerden olardım. أفما نحن بميتين. Doğrudan mı biledir? Biz bir daha ölüm tadmayacağız. Bir daha ölmeyeceğiz. أفما نحن بميتين. İlla mevtetena l-ula ve ma nahnu bimu'azzabin. Yalnız tek olan o ölüm istisnaydı. Ve biz doğrudan da bundan sonra bir daha azap görmeyeceğiz. İnne hâza lehuvel fevzul azim. Şüphesiz ki bu en büyük zaferdir. لِمِثْلِ هَذَا فَلْيَعْمَلِ الْعَامِلُونَ. Koy bunun için çalışanlar çalışsın. Tabii ki bu Kur'an-ı Kerim'in orijinal metni ve meana tercümesidir. Çok insanlara hiç aydın olmadı. Razı mı eylem? Bəli, çünkü tefsire ihtiyaç var. Tefsiri azametlidir. Dikkatle dinleyin. يَقُولِ İbn-i Kethir rahmetullahi aleyh, İbn-i Kethir rivayet edir ki ne baş verir? Beni İsrail'de iki yoldaş var idi. İndi bize Kur'an neye haber verir? Geçmiş ümmette baş veren, ümmetlerde baş veren hikayene. Beni İsrail'de iki yoldaş var idi. Mümin ve kafir. Mümin ve kafir. Bunlar ticarette yoldaşıydılar. Ve ticaretlerinde saf, şeffaf ve sadık olduğuna göre Allah bunlara kazanç ve hayır verir. Ortaya gelen meblağ olur 6000 dinar. Ne kadar olur? 6000 dinar. Bu az meblağ değil. Arap dinarıdırsa, Beni İsrail dinarı da ona yakındı. Çünkü kızıl sikkedir balaca. Bir dinara iki koyun düşür. Bir dinara. Çünkü kızıl manettir. Ya da ki bir tane bayramlık koyun düşür. Laf pahalı. Bunlar kazancı tam yarı bölünler. 3000 sene, 3000 de özüne götürür. Kafir özüne 3000 ve mümin tacir yoldaşına da 3000 bölür. Az meblağ değil, düzdü mü? Ve bunlar ayrılırlar. Sabahsı gün görüşürler. Kafir dostu, yoldaşı daha doğrusu, mümin yoldaşına der ki, sen ne inedin o pullarla? Mümin kafir yoldaşına, ve sen ne inedin? Deyir o ki kaldı 1000 dinara, çok güzel bostanlar aldım.
içinde hurma ağaçları, nar, üzüm, çaylar, bulaklar, cennet bağları alınmış için. Dünyada yani. Mümin yoldaşı, اَفَعَلْتَ ذَٰلِكَ Doğrudan beri eledin, deyir, bəli, eledim belə. Ve bunlar ayrılırlar. Mümin kişi gece iken Rabbine belə dua edir. Ey Rabbim, benim dostum elinde olan 1000 dinara dünya bahçelerinden bir bahçe aldı. Ben ise elimde olan bu 1000 dinara ahiret bahçelerinden bir bahçeni senden satın almak istedim. Ve niyetinde sadık olup seher tezden 1000 dinarın hamısını fakir fukaraya dağılır. Sabahsı gün yeniden görüşürler. Kafir yoldaşı yine de fereh ile söylüyor. Neynedin puluna? Müminden bir cevap çıkmaz. Kafir deyir ki, o ki kaldı mene. Mən çoxlu köle kullar aldım. Mümin soruşur, اَفَعَلْتَ ذَٰلِكَ Doğrudan belə elədin. Deyir, bəli, belə elədim. Bunlar ayrılırlar. Mümin gecəyken namazına qalxır və sonra dua edir. Ey Rabbim, mənim yoldaşım qalan digər 1000 dinara kölələr aldı. Mən səs səndən ahirətdə, cənnətdə xadimlər alıram. Bunun qarşılığında, məndən qəbul et. Sonra sabah tezdən əlindəki olan növbəti 1000 dinarı kasıblara, fukaralara, yetim, esir, dul insanlara paylayır. Bunlar üçüncü dəfə görüşürlər. Kafir yoldaşı fərəhlə soruşur. Neynədin? Müminən bir cevap yoxdur. Bəs sən neynədin? Kafir yoldaşı. Deyir filan kəs, filan xanım, xatın, dünya gözəli. Əri qəfil dünyasını dəyişdi. Üstəlik də ona daha 1000 dinar miras bıraktı. Həm həyat yoldaşım oldu, evləndim, həm də o növbəti 1000 dinarda öz dinarlarımı qatdım. Deyir, əfəaltə dəlik. Doğrudan belə elədim. Deyir, bəli, belə elədim. Sonra onlar ayrılırlar. Mömin gecə çoxlu namaz qılır. Əllərini açıb dua edir ki, ey Rabbim, mənim yoldaşım belə-belə elədi. Mən isə əlimdə olan son növbəti 1000 dinara isə cənnət zövcələrini səndən satın alıram. Ey Rabbim, məndən qəbul et. Və sabah tezdən əlindəki olan bütün axırıncı pulları xərcləyir və boş əlinə qalır. Həqiqi zahid budur. Yəni, imkanı olan halda tərk eləyən. İmkanı olan halda tərk eləyən. Və Bəni İsraildə də onlar var idi. Əvliyə, Ar-Rahman, Subhanahu ve Teala. Sonra bunun başına sınav gəlir. Beləcə, Rahman, Subhanahu ve Teala bir qulun sadiq olmasını sınayar. Ona görə bu misal hər kəs üçün deyil, taqəti çatacaq. Bunun güzaranı gündən günə çətinləşir. Ta ki, ac qalma başlayır. Paltarları belə xarab olur. Tək bir paltarı qalır. O paltarı da əlinə gedəndən sonra yun paltara keçməli olur. Artıq geyinməyə başqa şey tapmır. Qışı da, yayı da eyni paltarına yola verir. Nəhayət ki, bir iş tapır. Muzlu olaraq bir kişinin yanında işləməyə təklif edirlər ona. Onun heyvanlarına oturacaq, çobanlıq eləyəcək. Amma həmin kişi pis xasiyyətli və pis əxlaqlı insan olur. Köbud olur və onun üstünə qışqırır, ona dili ilə əziyyət verir, hətta hədd elə bir həddə çatır ki, artıq ona böhtən yaxır. Deyir, sən mənim görmədiyim yerlərdə heyvanlarımın yununu qırxıb istifadə edirsən. Deyir, sübutun nədir? Deyir, heyvanlarım zəifləyib. Deyir, onlar arıqlayıb, ona görə onların yunu belə az görsənir. Mən onların yununa toxunmuram. Sadəcə olaraq onlar zəifləyirlər. Neysə, bunların sözü çəpt gəlir. Həmin insan bunu qovur, bunun halı lap çətinləşir və bu sınağının artıq uğurla bu dəfə də keçir. Elə gün gəlir çatır ki, artıq yeməyə bir şey tapmır həmin mömin kişi. Düşünür ki, kənəli qarin, axı mənim bir yoldaşım var idi. Biz ticarətdə möhkəm yoldaşıydıq. Gedim görüm hardadır, nə işinə baxır. Şübhəsiz ki, o görsə məni çox sevinəcək və ola bilsin ki, mənə sahib çıxar. Ünvan tutur və gəlir nə görsə yaxşıdır. Möhtəşəm bir saray görür.
Mühteşem bir saray görürüz. Soruşur kimin sarayıdır? Onun şerikinin sarayıdır. Şeriki o kadar varlaşır ki artık onun kulluqçuları, hadimleri, hatta gözetçileri olur. Hatta askerleri olur. O kadar zengin olur. Burada balacı bir haşiye çıkar. Demek ki Allah Teala dünyanı kafir bendeye verebilir. Eksi de eksi. Allah Teala dünyanı mümin bendesinden alabilir. Çünkü dünya Allah katında ağaca kanadın kanadı kadar bile değere malik değil. Necə hədis-i şerifte, eğer bu kadar peş olmasa değer olsaydı, kafir yer üzerinde yaşadıkça bir qurtum su görmezdi. Dünyanın heç bir değeri Allah katında olmadığına göre Allah Teala onu yaratan günden bir daha ona nəzər salmayıb. Dikkat nəzəri. İlla rahmeten lil müminin ve dünyada olan zikrullah istisna. Eğer bu dünyanın Allah katında değeri önemli olsaydı, əks olardı. Mümine verirdi, kafire ise bir qurtum belə su vermezdi. Ama bakın görün necə sınavı çeker Allah Teala öz dostlarını, evliya kullarını. El xulasa, haşiyadan çıxdıq, qayıtdıq mövzumuza. Saffat suresinin 51-ci, 52-ci ayetlerindeyik təfsirində. İbn-i Kəthir buyurur ki, rahimallah, gəlir qapısına insan elə bir zadəyən olub, elə bir nüfus, elə bir var-dövlət sahibi olur ki, heç onun sarayının darvazasına içeri girmək şansı olmur. Gözəçilər deyir ki, ev sahibinə deyin ki, filan gəlib. Deyirlər, sən kim olursan ki? O səni niyə tanımalıdır ki? Siz bir çatdırın ona ki, qapıda filan kəsdi. And olsun, o bilsə ki, qapıda filan kəsdi. Çox sevinəcəkdir. Gözəçilər ona məhəl qoymurlar. Deyirlər ki, əgər sən sözündə sadiqsənsə, tamam, qapının ağzında, elə burada yat. Sabah bizim sahibimiz gəzintiyə çıxacaq və darvazalar açıb şəhərə çıxacaq. O səni görəcək. Sən dediyində sadiqsənsə, səni görüb tanıyacaq. Bunu da görərik. Adəm çarəsiz köldə yatır. Darvazanın ağzında bir yerdə. Səhər tezdən həmin qəsrin, sarayın qapıları açılır. Və həmin qəsrin sahibi, bunun keçmiş şəriki, yoldaşı, cəhcəlal ilə təntənəli bir şəkildə oradan çıxır. Ətrafında əyanlar, əskərlər, gözətçilər, qulluqçular, xadimlər, nəbni xalça sərənlər, qızıl gül atanlar, şeypur çalanlar, daha nələr nələr. Adam çox zadəgən olub. Və bu oyanır, gəlir onun yanına. Doğrudan da elə olur. Onu görən kimi tanıyır və çox sevinir. Və onu əllərindən tutur. Öz mömin şərikini. Və özünə yaxınlaşdırır. Əskərlər də baxır, bu nə olan bir şeydir. Deyir, sən niyə bu gündəsən? Məyər biz 6 min dinarı tam yarı bölmədik mi? 3 min mənə, 3 min sənə. Bu nə haldır? Həmin an o başına gələnləri olduğu kimi hamısını danışır. Birinci gecə neynədi? İkinci gecə neynədi? Üçüncü gecə neynədi? Bunu deyəndə onun şəriki qəhrindən, qəzəbindən partlayır və əlləri ilə onu itəliyib, onun üzərinə bağıraraq bu küfran sözlər deyir. Qaydırıq 53, 54, 55-ci ayətlərə. Yəqulu ə-innəkə ləminəl musaddiqin. Sən doğrudan bu cəfəngiyyata inananlardansan, ahirət, öləndən sonra dirilmək, hesaba çəkilmək. Ə-innəkə ləminəl musaddiqin. Sən bunların hamısını təsdiq edib inananlardansan, biz öləndən sonra bizi cəzalandıracaqlar kimsə? Ə-izə mitnə və künnə turabən və izamən ə-innə ləmədinun. Öləndən sonra sürsümümüz torpaq olandan sonra, qum olandan sonra kimsə bizi hesaba çəkəcək. Sən bunların hamısına inanırsan. Əizə mitnə və künnə turabən və izamən əinnə ləmədinun. Və onu itəliyir. Qur'anın ecazkarlığına baxan. O qədər müxtəsər və o qədər gözəl bir şəkildə topluyor ki, təfsirsiz bu ayətin içində nələrin gizlənməsini bilmək mümkün deyildi. Və birbaşa keçir ahirət səhnəsinə qiyamətdən sonra. 54-55-ci ayətlərə. Çox maraqlıdır. Qiyamət saati qopur. Tərcüməçilər onu gələcək zamanda tərcümə edirlər. Və doğrudur. Çünki bunlar baş verməyib olacaqdır. Amma Quranın ecazkarlığındandır ki, keçmiş indiki zamanda verir. Yəni buna şək yoxdur ki, belə olacaqdır. Və
Ve bu da Kur'an'ın güzelliğidir. Tedebbürü daha da artırır. Mümin namaza bu ayetlerle girende, onu indiki ve geçmiş zamanda okuyanda, kıyametin şeksiz şüphesiz Allah'ın vesvediği kimi olmasına artık şekli kalmır. Ve kıyamet sahnelerini doğrudan da yaşamış olur. Görün ne baş verir. Kıyamet kopur. Mümin sıratı geçir Ben İsrail'den. Ve cennetin içerisine dahil olur. Ve ona cennet bahçeleri gösterirler. Ve bir nefer ona deyir. Bu senin ilk gecedeki verdiğin 1000 dinarın karşılığı. Bağların, güzelliklerin, çeşmelerin, çayların, şelalelerin, ağaçların, sarayların, daha neler neler, heddi hüdudu görsendir. Deyir bu 1000 dinarın karşılığı bu kadar mı? Deyir bəli. Deyir and olsun ki, mən təsəvvür edilməz ki, 1000 dinarın karşılığı bu həddə çatıra bilər. Say bilinmir, mesafesi bilinmir, həddi bilinmir nimetlerin. Ve sonra onun elinden götürürler cennette, ona hadimler gösterirler. Hadimlerin sayını toplayabilmir. Deyir bu növbəti gecede verdiğin növbəti 1000 dinarın karşılığı. Ne kadar cəhd gösterir, olan sayını toplayabilmir. Sayı həddini aradı çoxdur hadimlerin, cennet hadimlerin. Gilmən, Vovildən, genç körpelerden tutmuş, genç oğlanlar, cennette yaratılmış hadimler müxtəlifdir. Onları uzaqdan görsən, səpələmiş mirvari təki parıldayırlar. Gözəlliyi vəsf olunmazdır. Deyir, bu həmin 1000 dinar bu həddə çatdırdı. Bu qədər mi? Bəli. Çünki bu əkramul əkramin və əcvədül əcvədinin mükafatıdır. Və sonra onu cənnətin içərisində mirvaridən və yaqutdan kümbəzlər olan bir saraya gətirirlər. Orada hurul in görür. Ve deyirlər ki, bu da növbəti gecədə verdiyin 1000 dinarın karşılığı. Budur cennette oturan yerde birden yadına salır ki, bəs mənim yoldaşım. Qala qailun minhum, inni kâne li qarin. Onlardan bir nefer söyledi, həmin o mümin. Axı mənim yoldaşım vardı dünyada. Yaqulu ə innəkə lə minə musaddiqin. Mənə deyirdi ki, sən doğrudan bunların hamısına inanırsan, biz öləndən sonra, sürsümümüz torpağa çevrilənə sonra biz diriləcək, kimsə bizi cəza verib hesaba çəkəcək. Hanı o? Soruşur ondan. Allah Azze ve Celle ona qale həl əntüm muttaliun. Baxıb onu görmək istəyirsən, haradır. Fəttala'a. Cənnətin içərisində cəhənnəmə açıq bir pəncərə açılır. Düz cehennemin ortasını görür, dostunu içeri, yoldaşını orada görür. فَطَّلَعَ فَرَاهُ ف۪ي سَوَاءِ الْجَحِيمِ Boylandı ve cehennemin ta ortasında yoldaşını gördü. Allah Azze ve Celle'nin əzəmətindən o cennette otura otura cehennemin ta ortasını ve yoldaşını görür. Yoldaşı da onu sanki cehennemin içinde olan kimi görür ve aralarda diyalog baş verir. Bu cennette ola ola, o cehennemde əzəb şəkər şəkər. Yoldaşına gayrı deyiriz. Deyir. Bu cennette olursa cehennemde. Qaletallahi inkittele turdin. And olsun ki Allah'a az kalmıştı, ben de helakürüm. Az kalmıştı ki sen de, sen beni de telef edesen, helak edesen. Eğer sana, senin sözlerine ulaşsaydım, aldansaydım, inansaydım. Qaletallahi inkittele turdin. Ve levle ni'metu rabbi ile kuntu minel muhlarin. Rabbimin mənə olduğu nimeti olmasaydı, mən də sənin kimi bax, bura, cəhənnəmin bu yerinə gətiriləcəkdim. Qalet Allah inkittələ turdin və ləvlə ni'mətü Rabbi ləkuntu minəl muhdarin əfəmə nəhnu bi meyyitin. Və sonra həmin cənnət əhli soruşur ki, bir şey, dünyada bir acı mənim yadıma gəlir. Qalan bütün acıları əslində unutmuşam. O da ki, ölümün acısı. Və həyəcan və qorxu ilə soruşur cənnətdəyken. Biz daha ölmeyecek. Ona derler ki narahat olma. İnsan bir defa ölür. Bir daha ölmeyecektir. Rahatlayırlar ona. Hatta alimler bu nöbeti ayetten اَفَمَا نَحْنُ بِمَيِّتِينَ bunun bu sualı ki biz bir daha ölmeyecek. Alimler istinbat edebilirler ki cennette yuxu da yoktur. Çünkü yuxu ölümün kiçik madenidir. Bu ayetten çıkardılar alimler ki cennette yuxu bile yoktur. Çünkü yuxu ölümün kiçik madenidir.
Soruşur ki dünyadan bir istirap yanında gelir. Kalan hamısı unutmuşam bütün ezabları. Ölüm. Ölümün acısı. Ölümün sancısı. Ve korkarak soruşur ki biz bir daha ölmeyeceğiz. Ona dilerken rahat olma. Bir daha ölmeyeceğiz. İllel mevtetel ula. Yalnız birinci ölüm istisnaydı. Fema nehnu bin muazzebin. Biz bundan sonra bir daha ezap görmeyecek. Narahat olun. Bir daha ezap görmeyeceksiniz. Ve ölüm özü ezaptı yavrum billah. Allah subhanahu teala üstüne hatimi versin. El-hulasa ve sonra der ki efema nehnu bin meyyitin illa mevtetenen ula ve ma nehnu bin muazzebin inne hâza lehuvel fevzul azim. Şüphesiz ki bu en büyük zeferdir. Limitli hâza fel ya'melil âminun. Koy, emel edenler bunun için emel etsin.